Ermənistanda təqib olunduğu üçün təxminən 2 il əvvəl Azərbaycana sığınan erməni hüquq müdafiəçisi Vahan Martirosyan ölkəmizdə olduğu müddətdə Sarkisyanın cinayətkar rejimini ifşa edən bəyanatlar yayaraq Bakıdakı Xocalı abidəsini ziyarət etmişdi. Bir müddət ölkəmizdə təhlükəsiz şəraitdə yaşayan Vahan Martirosyan 3-cü ölkəyə sığındıqdan sonra Azərbaycanda verdiyi bəyanatlara görə peşmançılıq hissi keçirdiyini bəyan edərək erməni xalqından üzr istəyib. Hazırda Ukraynada olduğu ehtimal olunan erməni hüquq müdafiəçisi haqqına saytıyla əməkdaşlıq edirdi.